Çox yaxınlaşdırmasan, necə yəni orada zərbə görürsə, özləri yaxınlaşdırsa, elə yaxınlaşdırsan sən bir tərəfə, orada zərbə aldılar, məsələn görünməz, onda sən lazım oldu o tərəfə gedəndə et belə. Çox yaxınlaşdırır. Oyuncu bir tərəf edir, bir yalnızca. Boş tərəf edir, onu yaxınlaşdırmıyor. Arada görsən, uzaqlaşdı, görünmür. Onda.
Thank you.
we need to go to the floor. Thank you.